Artsvan Muxtar Respublikasında yaradılan yeni müəssəslərdən biri də sünnü mayalanma mərkəzidir. Dövlət Partısının 2018-ci ilin fevralında imzaladığı Naxçıvan Muxtar Respublikasında heyvandarlığın inkişafı ilə bağlı əlavə tədbirlər haqqında və 2019-cu ilin noyabrında imzalandığı Naxçıvan Muxtar Respublikasında süyinin mayalanma mərkəzinin yaradılması ilə bağlı tədbirlər haqqında Sərancamın əsasən yaradılan mərkəzin tikintisi 2 hektar ərazidə aparılıb. Burada inzibati bina, karantin binası, baytarlıq klinikası, laboratoriya otağı, toxum alma sahəsi, tövlə yem anbarı, açıq havada yem saxlanma sahəsi yaradılıb. Mərkəzin fəaliyyətə başlanması iş yerlərinin yaradılmasına da geniş imkanlar açıb. Bu da Naxtəvan Muxtar Respublikası iqtisadiyyatının bütün sahələri kimi kənd təsərrüfatının inkişafının daim diqqət mərkəzində saxlanılmasının nəticəsidir. Burada aqrar sahənin inkişafı istiqamətində aparılan islahatlar kənd təsərrüfatının bitkiçilik və heyvandarlıq eləcə də emal sənayesinin inkişafına səbəb olub. Mughtares Respublikada ərzaq təhlükəsinin təmin olunması sahəsində görülən tədbirlər sırasında heyvandarlığın inkişafı mühüm yer tutur. Damazlıq işinin düzgün qurulması və cins tərkibinin yaxşılaşdırılması diqqətdə saxlanılır. Səmərəli metod kimi süyni mayalanma tədbirlərinə geniş yer verilir.